Azərbaycandan Ermənistan arasında kommunikasiya elə belə açılabilməz. Əgər Ermənistanla Azərbaycan arasında sülh müqaviləsi imzalanmayıbsa, bu kommunikasiyaları açmaq mümkündür. Məsələn, Azərbaycan ərazisindən keçən erməni tutaq ki, vətəndaşlar, Azərbaycan yoxlayacaq ya yox, bizim sərhədə keçər. Biz onun pasportunu tanımır, bizi tanımır. Dövlətdə bir tanımırsa, necə onların vətəndaşları ki, bizim ərazimizdə sərbəst keçə bilərlər. Yəni, bu onu göstərir ki, bu tamamilə düzgün yanaşma deyil. Birinci növbədə Ermənistanla Azərbaycan sülh müqaviləsi imzalanmalıdır, bir-birinin ərazi bütövlüyünü tanımalıdır, ondan sonra kommunikasiyalar açılmalıdır. Yoxsa iki dövlət müharibə vəziyyətində bu kommunikasiyaların açılması Rusiyanın bu kommunikasiyalar üzərində nəzarət bəhanəsi ilə əlavə Azərbaycana qoşun gətirməsi deməkdir. Biz də bunu qəti əleyhinəyik. Ona görə də mən bu məsələnin Moskva görüşünü yanlış bir görüş hesab edirəm. Bu görüşdən qabaq Ermənistanla Azərbaycan arasında sülh var. Moskva da bunu qoymur. Hələ əslində delimitasiya prosesləri də yerinə yetirilmiş səhətlərdir. Ona görə də bu kommunikasiyalar məsələsi boş-boş şeydir. Biz birinci, ikinci, üçüncü vəzifələri həll edəməmişik, dördüncü vəzifənin həllindən başlamışıq. Bu da Rusiyaya lazımdır. Rusiyanın bir kələyidir. Azərbaycan dövlətində qarşı yeni bir oyun başladı Rusiya. Ancaq bu oyunu da axıra qədər oynaya bilməyəcək. Ruslar nə qədər bu tür məkirli siyasət apar, bir o qədər uduracaqlar.